Xəbər verdiyimiz kimi, Rusiyanın Arxangelsk şəhərində Azərbaycanlı iş adamı, əslən Azərbaycanın Ağdaş rayonundan olan 1992-ci il təvəllüdlü Hüseynov Ruslan Arifoğlu naməlum şəxslər tərəfindən güllənərək qətl edilib. Azərbaycanlı iş adamı aldığı 5 güllə yarasından yerindəcə həyatını itirib. Biqaz xəbər verir ki, güllənərək öldürən Ruslan Hüseynov öldürülməzdən bir neçə ay öncə nişan olubmuş. Ruslan Hüseynovun nişanından fotoları təqdim edirik. Allah rəhmət edəsin.